Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Gündəmi təqdim edirik. Bu həftənin əsas hadisələrindən biri dövlət başçısı tərəfindən aqrar sahədə istehsalın və emal sənayesinin inkişafına dair fərmanın imzalanması oldu. Və bununla bağlı aidiyyəti qurumlar və xüsusilə Kənd Təsərrüfatı Nazirliyi müzakirələri, araşdırmaları artıq başlayıb. İlkin nəticələr və bununla bağlı hal-hazır işlər nə yerdədir? İstərdik ki, Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdiri Firidun Tağıyevlə bu haqda ətraflı danışaq. Firidun müəllim, xoş gördük. Salamlayırıq sizi AR24 kanalından. Firidun müəllim, istərdim ilkin olaraq bu fərmandan sonra nazirlik tərəfindən hansı araşdırmalar, hansı müzakirələr gedir? Bu haqda danışaq, sonra suallarımızı, digər suallarımızı yubalayacaq. Təşəkkür edirəm Rasim müəllim dəvət üçün. Təbii ki, ölkə prezidentinin müvafiq fərmanı artıq son günlər böyük rezonans doğurmuşdu bu sahədə. Çünki olduqca mühüm məsələləri özündə ehtiva edən bir fərmandan gedir söhbət və bu fərmanda ümumi fərman barədə məlumat vermək istəyirəm ki, xüsusən aqrar sahənin bir çox problemlərinin həlli bu fərmanda nəzərdə tutulub. Ümumilikdə fərmanın özündə də qeyd olunur ki, aqrar sahənin artıq müasir çağırışlara uyğun innovativ təşkilinə baxımından bəzi məsələlərin optimallaşdırılmasına, qanunvericilik aktlarının təkmilləşdirilməsinə ehtiyac vardır və xüsusi mexanizmlərin yaradılmasına ehtiyac var idi ki, və bu fərman məhz o məsələləri özündə ehtiva edir. Fərmana yanaşma baxımından bildirirəm ki, yəni fərman özü özlüyündə iki yerə ayırmaq olar məsələlər orada. Birinci məsələ burada torpaq münasibətlərinin tənzimlənməsi məsələləridir. İkinci hissə isə fərmanda aqrar sahədə istehsalın və emalın tənzimlənməsi sahəsidir. Ümumilikdə nazirlik olaraq təbii ki, fərmandan irəli gələn məsələlərlə əlaqədar aktiv fəaliyyətə başlanılmışdır. Bununla bağlı xüsusi normativ aktlara dair təkliflər də hazırlanır. Bu aidiyyət üzrə Azərbaycan Respublikası Nazirlər Kabinetinə də təqdim olunacaq. Eyni zamanda fərmanda bizim ortaq nöqtələrimiz İqtisadiyyat Nazirliyi ilə birlikdədir. Bəzi məsələlərdə xüsusən torpaq və emal sahəsində, torpaq münasibətinin tənzimlənməsi və emal sənayesi sahəsində və onlarla da müştərək iş aparılır. Firidun müəllim, elə sizin dediyiniz kimi bir neçə istiqamət var, daha doğrusu əsas iki istiqamət torpaq münasibətlərinə dair. Bu, hər kəsi düşündürən bir məsələdir, kəndlini, fermerini, hər birimizi eyni zamanda. Elə orada qeyd olunan bəzi məqamlarla bağlı istəyirdik, bir daha araş verərdiniz. Məsələn, torpaqların kateqoriyalara aid edilməsi, yəni onların kateqoriyalardan digərinə keçirilməsi məqsədilə və yaxud da təyinatı üzrə dəyişdirilməsi. Əslində, bu, hansı anlama gəlir və bundan sonra yeni yanaşmalardan ibarət olacaq? Bildiyimiz kimi bu prosedur hal-hazırda Azərbaycan Respublikası Nazirlər Kabinetinin 10 nömrəli 2017-ci il 20 yanvar tarixli qərarı ilə tənzimlənir. Həmin torpaqların kateqoriyaya aid edilməsi, bir kateqoriyadan digərinə keçirilməsi. Sadəcə orada bəzi məsələlər var ki, onun yenilənməsinə ehtiyac var. Bunu belə deyə aidiyyət bütün qurumlar da təsdiq edirlər və bu barədə artıq normativ hüquqi akt layihəsi hazırlanıb, ya yeni layihəyə dəyişiklik kimi təklif edilməsi planlaşdırılır və prosedur istənilən halda fermer yönümlü, təsərrüfatçı yönümlü daha sadələşdirilmiş formada düşünülür. Firidun müəllim, digər bir məsələ bugün ölkəmizdə təəssüflə qeyd eləməliyik ki, torpaqlarımız aidiyyəti üzrə istifadə edilmir. Yəni, qanunsuz istifadə halları var. Məsələn, deyək ki, əkin, örüş sahələrində evlər tikilir və s. və s. Bunun qarşısını almaq üçün növbəti bir maddədə qeyd olunub. Yəni, torpaqlardan qanunsuz istifadə edilməsinin qarşısını almaq məqsədi ilə bu fərman nəyi edəcək? Bəli, çox mühüm məqamdır. Bildiyimiz kimi, ölkəmiz torpaq ehtiyatları məhdud olan ölkələr siyasındadır. Belə olduğu təqdirdə xüsusən bu kənd təsərrüfatı təyinatlı torpaqlara mən şamil edirəm ki, bu o qədər də çox geniş ehtiyatımız yoxdur. Biz əlimizdə olan resursları maksimum səmərəli istifadə etməli və eyni zamanda mühafizəsinin və dayanıqlılığının da qorunub saxlanmasını təmin etməliyik. O yüzden Cənab Prezidentin müvafiq fərmanı bu sahədə
deyərdim, daha sərt tədbirlərin aparılmasını və xüsusi bir mexanizmin tətbiqini tələb edir ki, bu da artıq hazırlanaraq, təbii ki, aidiyyatlı qurumlarla birlikdə Kənd Təsərrüfatı Nazirliyi də bu işdə iştirak edəcək, hazırlanaraq hökumətə təqdim olunacaq ki, burada həmin sanksiyalar baxımından, yəni torpaqlara qarşı laqeyd münasibətdə sanksiyalar baxımından, eyni zamanda mümkünlüyün və mühafizəsinin təşkili baxımından nüanslar yer alacaq. Elə bazı sonuncu dediniz, mümbitlik, torpaqların yenidən bərpası və qorunması bununla bağlı nə etmək lazım? Çünki bu çox illər tələb eləyən bir işdir. İndiyə kimi bu sahəyə bir o qədər diqqət göstərilməyib. Sanksiyalar, cərimələr, cəzalar, əgər burada bir yenilik varsa istəyərdik onları detalları ilə deyəriz. Sanksiyalar məlumdur. Artıq bilirsiniz ki, mülki məcəllərlə, digər qanunverici aktlarla sanksiyalar tənzimlənir. Sadəcə bugün biz özümüz də baxırıq ki, bu sanksiyalar sonlu bir mexanizm deyil. Yəni, sanksiya tətbiq etməklə o torpaq yenidən öz vəziyyətinə qayıtmır. İstənilən halda o torpağa dəymiş ziyan olduğu kimi qalır. O yüzdən düşünürük ki, bu sanksiyaların sanksiyalardan gələn cərimələrin də artıq o torpaqların yaxşılaşdırılmasına yönləndirilməsi nəzərdə tutulacaq, yəqin ki, yeni qanunvericilik aktlarında və xüsusən burada, belə deyək də, dövriyyənin təşkil edilməsi mühüm məsələdir. Yəni, torpaqların həm nəzarət monitoring olmalıdır ki, torpaqdan səmərəli istifadəni daimi yoxlanılsın. Eyni zamanda onun müntəzəm müşahidə sistemləri qurmaq mümkündür ki, artıq bu istiqamətdə də biz İqtisadiyyat Nazirliyi ilə birlikdə iş aparırıq. Bilirsiniz, artıq informasiya texnologiyaları buna imkan verir. Biz PEK vasitəsilə müntəzəm müşahidə sistemi quraraq torpaqlar üzərində nəzarəti təmin edə bilərik. Fərdi müəllim, aqrar sahədə ümumiyyətlə kənd təsərrüfatında istehsalı təmin etmək, yeni çağırışlara cavab vermək üçün eyni zamanda bir su infrastrukturu da yaradılmalıdır. Və biz sizinlə bu barədə dəfələrlə danışmışıq. Məsələn, Azərbaycanın su ehtiyatları da məhdud edir. Ötən ildən başlayaraq və bu ildə eyni problemlə yaşadıq. Kürün qurumağa doğru getməsi. Bütün bu proseslər sənəddə nəzərə alınıbmı? Təbii, bu məsələlərə kompleks yanaşılmalıdır. Artıq hökumət də bu istiqamətdə öz belə deyək də, verdiyi tapşırıqlarda bu məsələləri şərt olaraq buyurur. Bugün aqrar sahəni su, torpaq və iqlim resurslarından kənarda təsəvvür etmək mümkün deyil. Yəni, bu üç resursun optimal yanaşımında aqrar sahənin inkişafı görsənir. Hər üç resurs bizim üçün çox önəmlidir və nəzərə alsaq ki, bayaq da qeyd etdim, bizim torpaq və su resurslarımız olduqca məhduddur. O yüzden də bunları optimal şəkildə dayanıqlı istifadəsi günün tələbidir ki, bu fərmanda da öz əksini tapıb. Eyni zamanda fərmanda orada göstərilir ki, hər bir torpaq mülkiyyətçisi və yaxud icarədar və ya istifadəçi fərq etmir. Onlar torpaqdan istifadə edərkən müəyyən bir infrastruktur da qurmalıdır və bu infrastrukturu qurmaq üçün yeni normativ hüquqi aktlar onlara torpağın müəyyən hissəsindən istifadə etmək üçün xüsusi şərtlər müəyyən edəcək. Artıq belə deyək də, təyinat dəyişikliyinə getmədənmi, falanmı, yəni daha sadə tənzimlənəcək ki, orada onlar suvarma sistemlərinin qurulması üçün, eyni zamanda digər aqrar sahə üçün tələb olunan infrastrukturu qura bilsinlər. Firdun müəllim, eyni zamanda bu sahədə istehsal olması və emal sənayesinin həyata keçirilməsi üçün bir neçə ildə Azərbaycanda yeni bir agroparklar yaradılıb, müasir və burada istehsal olunan məhsul həm də xarici ixrac olunur. Amma bütün bunlara baxmayaraq, sənəd agroparkların da yenidən baxılması olan tənzimlənməsini deyir. Yeni baxış burada nədən ibarət olacaq? Agroparklar bildiyimiz kimi bir dünyada geniş istifadə olunan modeldir. 2017-ci ildən etibarən ölkəmizdə də bu modelə başlanıldı tətbiqinə. Deyərdim ki, aqrar sahə baxımından uğurlu model hesab oluna bilər. Agroparkların öhdəliyində böyük torpaq sahəsi olmasına rəğmən, eyni zamanda onlarla aqrar siyasətin yürüdülməsi də daha rahatdır. Çünki böyük torpaq sahələrini malik olduğundan agroparklar onlar belə deyək, gündəmdə tələb olunan bitkisilik məhsulları, heyvandarlıq məhsullarının hansı səviyyədə becərilməsi və yaxud da ki, onlara belə deyək, sifariş edilməsini də mümkündür həyata keçirmək. Eyni zamanda onlar da öz təhlillərini apararaq, bu geniş torpaq resurslarından istifadə edərək və innovativ texnologiyalardan istifadə edərək daha yüksək məhsuldarlığı əldə edirlər. Bu bizim bir xeyli agroparklarda artıq təsdiqini tapıb.
Və düşünürəm ki, bu fərman da aqroparkların hansı ki, bilirsiniz, artıq təhlillər aparılır, onların problemli tərəfləri nədir, mütərəqqi tərəfləri nədir, bunların içərisində bu fərman imkan verəcək ki, aqroparkların qarşısında duran maniyələr də aradan qaldırılsın ki, onlar kənd təsərrüfatı məhsullarının ümumidaxili məhsulda payının artırılmasında belə deyək də, daha yaxşı aktiv olsunlar. Firdə müəllim, kənd təsərrüfatı məhsullarının istehsalı, eyni zamanda onların ixracı üçün bugün dövlət fermerə kifayət qədər yardım edir. Və eyni zamanda bilmək istəyirdik, bundan sonra fərman çərçivəsində güzəşlər nədən ibarət olacaq, subsidiya mexanizmi necə olacaq və xüsusən güzəşt dedikdə gömrük və vergi güzəşləri nələri müşahidə edəcək fermerlərimiz? Bildirim ki, bax, çox doğru qeyd etdiniz. Ölkəmiz aqrar sahəyə yardım edən dövlətlər içərisində bəlkə də qonşu dövlətlərdə götürsək, ən, belə deyək də, ən üst səviyyədə bu yardımı, yəni subsidiyaları verən ölkələrdəndir. Böyük dəstək var aqrar sahəyə, fermerlərimizin də məmnunluğunu hiss edirik bu istiqamətdə və biz 2020-ci ildən etibarən bildiyiniz kimi bu bütün subsidiya dəstəyini elektron kənd təsərrüfatı informasiya sistemi üzərindən modern olaraq elektronlaşdırılmış qaydada veririk və bu da artıq şəffaflığın bu sahədə rəqabət qabiliyyətliyinin artırılmasına gətirib çıxarmışdır. Bu fərman artıq bildiyiniz kimi tək subsidiyaları deyil, siz də çox doğru qeyd etdiniz, vergi və digər güzəştləri də özündə ehtiva edir. Bununla bağlı artıq biz İqtisadiyyat Nazirliyi ilə geniş əməkdaşlıq edirik bu istiqamətdə və yəqin ki, bu əməkdaşlıqdan da yeni normativ hüquqi aktlar və yaxud da ki, mövcud normativ hüquqi aktlara dəyişiklik edilməklə fermerlər, investorlar yönümlü daha optimal şərtlər qoyulacaq. Bu sahədə mikro, kiçik və orta sahibkarlar məşğuldurlar, maraqlıdırlar, amma onların maraqlarını daha da artırmaq lazımdır. Ona görə ki, Azərbaycanın ümumiyyətlə iqtisadi strategiyasında aqrar sektor xüsusilə yer tutur. Onlar üçün nələr nəzərdə tutulacaq? Fərman çox şaxəli olduğunu qeyd etdik. Ümumiyyətlə, fərmanın əhatə dairəsi həm kiçik, orta və iri sahibkarları əhatə edir. İstənilən halda hər təbəqə bundan yararlanacaq. Olduqca sosial yönümlü bir fərmandır. Bu imkan verəcək ki, fermerlərin maliyyə çıxışları, bundan əlavə daha asan mexanizmlər, səmərəli istifadə baxımından optimal vəziyyət yaratsın. Eyni zamanda, bayaq öndə də qeyd elədim, torpaq münasibətlərinin tənzimlənməsində də əsaslı dönüş gözləyirik. Yəni, həm torpaqların mümbütlüyünün mühafizəsinin təmin olunması, eyni zamanda mülkiyyətçilərin, icarədarların və istifadəçilərin hüquqlarının, öz, belə deyək də, hüquq deməyək, daha doğrusu öhdəliklərinin artdığını da hiss edəcəklər ki, bu da artıq ümumən bu torpaqların mümbütlüyünün artırılmasına və mühafizəsinin təşkilində böyük rol oynayacaq. Bir də diqqət etdirsə orada fərmanın 1-2-1 bəndində indiyədək Azərbaycan üçün yeni bir termin olan torpaqların konsolidasiyası təcrübəsinin tətbiqi nəzərdə tutulub. Bu da dünyada tətbiq olunan, xüsusən də FAO tərəfindən bütün dünyada dəstəklənən bir modeldir. Torpaqların konsolidasiyası kənd təsərrüfatına bugün ən böyük maniyyə kimi göstərilən torpaqların parçalanmasının qarşısının alınması, onların daha iri parsellərdə birləşdirilməsidir. Bu barədə də 2016-cı ildən etibarən Kənd Təsərrüfatı Nazirliyinin təşəbbüsü var və FAO tərəfindən dəstəklənib bizim bir pilot layihəmiz də olub. Pilot layihə nəzəri tətbiq olunub, çünki ölkədə bu barədə qanunvericilik hələ yoxdur. Ancaq uğurlu nəticələri var, o pilot layihənin də bu artıq hökumətə də təqdim olunub və düşünürəm ki, ən uğurlu istiqamətlərdən biri də bu fərmanda özünü tapıb ki, belə deyək də, həmin biz torpaqların konsolidasiyasını tətbiq etməklə gələcəkdə kənd təsərrüfatının fundamental problemlərinin həllindən ayrı olacaq. Deməli, eyni zamanda torpaq sahələrinin həm icarəyə verilməsi, həm də istifadəyə verilməsi qaydaları təkmilləşdiriləcək. Bəli. Burada da istərdim öyrənim, yanaşma nə ola bilər, müasir dünya standartları ilə müqayisə edəcək. Bəli, bəli. Bilirsiniz, torpaqların icarəyə verilməsi bu prosedur mülkiyyət formalarından asılı olaraq dəyişir. Ölkəmizdə torpaqların 3 mülkiyyət forması var. Bu insanların, yəni torpaq islahatı zamanı
vətəndaşlarımıza verilmiş pay torpaqları deyirlər. Bu torpaqlardır ki, onlara əvəzsiz olaraq dövlət tərəfindən verilir və onların xüsusi mülkiyyətindədir. Bundan əlavə dövlət mülkiyyətində saxlanılan torpaqlar var. Bura əsasən yay və qış otlaqları, eyni zamanda digər dövlət müəssisələrinə məxsus torpaqlar saxlanılıb və bələdiyyə mülkiyyətində olan torpaqlardır. Torpaqların icarəyə verilməsi proseduru var ölkədə və bunu dövlət tərəfindən dövlət orqanları, bələdiyyə öz mülkiyyətini vətəndaş da xüsusi mülkiyyətində olanda sərbəst olaraq icarəyə verir. Amma bir pərakənlərlik müşahidə olunur. Bugün onun vahid məlumat bazası yoxdur icarəyə verilmənin. Bu da izlənilmə baxımından problemlər yaradır. Və icarəyə verilmədə bəzən müəyyən belə deyək, standartlar tətbiq olunmur ki, dövlət də buradan artıq torpaqların nə vəziyyətdə olmasının, icarə mexanizminin necə işlədiyini görə bilmir. Yəni, indiki vəziyyətdə biz burada çətinlik çəkirik. O yüzden bu məsələlərə də fərman kontekstində yanaşılaraq düşünürəm ki, vahid bir sistemi özündə ehtiva edən icarəyə və istifadəyə verilmə mexanizmi formalaşdırılacaq. Baxın, bu son dönəmlərdə bilirsiniz ki, biz Müzəffər ordumuzun və Müzəffər Ali Başkomandanın sayəsində biz işğaldan azad olunmuş ərazilərimizdə olan torpaqlarımızı geri qaytardıq. Artıq orada torpaqlara münasibətdə bütün torpaqlar orada dövlət mülkiyyətində sayılır və idarə etmə də fərqli yanaşılıb. Kənd təsərrüfat təyinatlı torpaqlarla bağlı idarə etmə Kənd Təsərrüfat Nazirliyinə həvalə edilib. Şəhər salma ilə əlaqədar olan torpaqların da isə Dövlət Şəhər Salma və Arxitektura Komitəsinə həvalə edilib və bir növ oradakı yanaşma artıq mərkəzləşdirilmiş yanaşmadır. Düşünürəm ki, bu modeldən də ola bilsin ki, artıq fərman kontekstində yeni normativlərin hazırlanmasında istifadə olunacaq. Deməli, işğaldan azad olmuş ərazilərdə ki, aqrar siyasəti bütün ölkə üzrə bu fərman çərçivəsində tətbiq etmək mümkün olacaq. Yox, deməzdim, bu fərman ümumən ölkəni əhatə edir yanaşma, amma bilirsiniz, işğaldan azad olunmuş... Orada çünki tam fərqli bir yanaşma. Bəli, işğaldan azad olunmuş ərazilərə isə, yəni demək istədiyim odur ki, xüsusi fərmandan, bilirsiniz, xüsusi fərmandan Kənd Təsərrüfat Nazirliyinə həvalə olundu orada Kənd Təsərrüfat təyinatlı torpaqların idarə edilməsi. Düzün müvəqqəti olaraq verilib, ancaq o idarə etmə də bugün mərkəzləşdirilmiş qaydada Kənd Təsərrüfat Nazirliyi tərəfindən həyata keçirilir. Və deməyim odur ki, artıq bu da icarəyə və istifadəyə verilmə mexanizmlərinin özündə ehtiva edir ki, bu fərman kontekstində də yeni layihələrin hazırlanmasında o təcrübələrdən istifadə olunacaq. Firdin müəllim, sizin fikirlərinizdən aydın olur ki, həqiqətən də indiyə kimi bəlkə də bu çərçivədə belə bir sənəd yoxdur. Çünki yanaşma tam kompleks nəzərdə tutulub. Biraz əvvəl dediniz, dövlət güzəştləri edir, etməlidir, subsidiya mexanizmləri, vergi gömrük güzəştləri, bunlar hamısı fermerlərə olacaq. Sahibkarlar bu güzəştlərdən istifadə edərək öz məhsullarını xaricə çıxarırlar və bunda maraqlıdırlar. Elə son, belə deyək, bir il ərzində olan hadisələr, deyək, daha çox Azərbaycanın aqrar sektoru ixracında pomidor ilk yerdə tuturdu, 10 milyonlarla dollar Rusiya ixrac olunurdu və Rusiya bu məhsulları almaqdan imtina etdi. Deməli, yeni bazarlar axtarmaq lazımdır. Bu risklərdən qorunmaq üçün sənət nəyi nəzərdə tutacaq? Bəli, çox mühüm məqamlardan yenə birinə toxunduz. Orada fərmanda fikir vermişsinizsə, Kənd Təsərrüfatı Nazirliyinə bir tapşırıq var sonuncu hissədə. Kənd Təsərrüfatı Nazirliyi İqtisadiyyat Nazirliyi ilə birlikdə kənd təsərrüfatı istehsalçılarının hammalı olan tələbatını və eyni zamanda kənd təsərrüfatı istehsalçılarının istehsal etdiyi məhsulu özündə və bunun belə deyək də hansı ki satışa çıxarılma məsələlərində özündə ehtiva edən bir portalın hazırlanması tapşırıq olaraq qoyulmuşdur. Bu portal çox vacib, çox önəmli bir məsələdir. Çünki bugün bax satış məsələlərinin tənzimlənməsində çəkilən yaşanan problemlər məhz bu məlumat bazasının, portalın olmamasından irəli gəlir. Artıq bu portal həmi tərəfləri bir-birindən əlaqələndirmiş olacaq. Eyni zamanda yeni bazarların, yeni bazarlara çıxışın və məhsullar barədə informasiyaları özündə cəmləyəcək ki, düşünürəm ki, dediyiniz problemin həlli istiqamətində çox mühüm addım olacaq. O portalın idarə etmə mexanizmi, ümumiyyətlə, oraya yanaşma, sahibkarların bu portaldan istifadə etmək, yeni bazarların axtarış, bu qeyd elədiniz, çox maraqlı bir nüansdır. Necə olacaq, necə təşkil olacaq? Onun təşkil edilməsi də birbaşa dövlət qurumlarının sahibkarlarla birgə işinin nəticəsi olacaq. Hər kəsə portalda çıxış imkanı veriləcək ki, onlar
öz məhsullarını orada göstərə bilsinlər, qeydiyyatdan keçsinlər. Eyni zamanda o portal vasitəsilə bir növ bazar tənzimlənməsində həyata keçirmək mümkün olacaq. Çünki portalda göstərilən məhsullara görə bazarın tələb və təklifini müəyyənləşdirmək daha rahat olacaq düşünürük. Və bununla bağlı da sahibkar artıq nədən nə qədər istehsal etməlidir. Bunu öz planlarında görə biləcək. Hətta o da qeyd olunacaq. Əlbəttə. Yəni, o bazarın tələb və təklifi orada olduqdan sonra və yeni bazarların axtarışı, yeni bazarlara çıxmanın tələbləri. Çünki birisi bugün Avropa bazarlarına çıxmaq üçün müəyyən tələblər mövcuddur, müəyyən sertifikatlar tələb olunur. Ki, bunlarda da sahibkarlar məlumatlanmış olacaqlar və o istiqamətdə də işlərini daha uğurlu təşkil edə biləcəklər. Feridun müəllim, biraz əvvəl fikrinizdə ilk olaraq qeyd elədiniz ki, bu həqiqətən də ictimaiyyətdə bu aqrar sektorundan birbaşa məşğul olan sahibkarlar, fermerlər arasında bir rezonans doğurdu. Kifayət qədər suallar yarandı və bu sualları da siz cavablandırdınız. Ümumi olaraq bilmək istəyərdik, yaxın dövrlərdə bu fərman çərçivəsində irəli gələn məsələlərə aidiyyatı qurumlar və iş adamları riayət etməklə aqrar siyasətimizi necə görürük bu yaxın illərdə və əsasən də emal sənayesi, istehsal varsa emal olmalı, bu logistika, bu birgə təşkil olunmalıdır. Mühüm məqamdır, bu da ümumiyyətlə fərmanın ümumi yanaşması məhz buna yönəlikdir ki, aqrar sahədə innovativ həllər, daha çevik mexanizmlər tətbiq edilməklə uğurlu nəticələr əldə olunsun. Təbii ki, burada da bu fərman kontekstində görüləcək işlər istənilən halda bu xüsusən də ən xüsusi məqam emal sənayesində dəyər zənciri üzrə gəlirlərin artması biz ən böyük problem bugün dəyər zəncirinin sonuna qədər son mərhələsinə qədər işin təşkil edir ki, hər dəyər zəncirində sahibkar öz gəlirlərini əldə edir. Və bu dəyər zənciri təmin olunduqca təbii ki, bu da gəlirlərin artımına, eləcə də aqrar sahənin inkişafına böyük tövbə verəcəkdir. Firdin, mənim çox sağ olun, çox minnətdarıq. Təşəkkür edirəm. Sizin dediyiniz o dəyər zəncirini yaradacaq və Azərbaycanın aqrar sektorunda yeni bir yanaşmanı, yeni çağırışlara cavab verəcək bir sənəddir. Bu haqda məlumat verdiniz və uğurlar arzu edirik biz sizə. Bəli, dəyərli izləyicilər, qeyd elədiyimiz kimi dövlət başçısı ölkəmizdə aqrar sektorda istehsal, emalın yaradılması ilə bağlı bir fərman imzaladı. Bu fərmandan irəli gələn bəzi məsələlərin müzakirəsi artıq Kənd Təsərrüfatı Nazirliyində aparılır və Nazirin Şöbə Müdürü Firidun Tağıyev bizə bu haqda məlumat verdi. Bizə ayrılan vaxt isə burada yekunlaşır. Sabah digər mövzularla yenidən qarşınızda olacağıq. Sağ olun, sağlıq alın.